öküz. Günlərin bir günü meşənin şahı Aslan bəy bərk azmışdı. O, ov etmək üçün meşədə gəzib dolaşırdı. Səmənlikdə otlayan üç öküz onun diqqətini cəlb etdi. Ağzı sulandı. Öküzlər tək-tək yemək qərarına gəldi. Öküzlər də bir də yaxınlaşıb dedi. Yoldaşların sən yetərkən bütün səmənliyi otlamaq qərarına gəlibsək. Aslanın sözlərinə inanan öküz dedi. Hainlərə bəri bax, mən də onları özümə dost bilirdim. Bir də onlara yaxın getmərəm. Aslan eyni sözləri öbüsü öküzlərə də dedi. Öküzlər aslanın hiləsinə inanıb bir-birindən ayrıldılar. Aslanın hiləsi uğurlu oldu. O, öküzlərin üçünü də parçalayıb yedi. Doğru deyiblər ki, bilirik harda, dilirik orada.